Selam, ben Biri. Yadınızda size mesaj yollamıştım. Aldınız mesajımı. Güzel, hanım beni çağırır diye. Biri olsaydı bu pulu dostuma köşelerdi. Biri olsaydı kamuda ödenişler ederdi. Biri olsaydı beni digital kart açardı. Artık bunların hamısı için hayatınızda Biri var. Hemşe sizinle olacağım. Eminim ki siz de beni seveceksiniz. Bir bankı izlemeye devam edin. Hele çok görüşeceğiz. Biri Bank. Necdet Arkın, bir gideyim yanına. Necdet Leman. Özüne gel. Yaxşı da özüne gelip. Deyirəm, şükür olsun ey Allah'a. Bu... Deyirəm ki, bu yaşda axır ki, axır ki mənim də uşağım oldu. O, özü də oğlum. Sənin oğlun olduğu bilinmir. Bu nə deməkdir? O deməkdir ki, sənin soyadını daşımır. Uşağa şəhadətnamı almalıyıq ki, sənin soyadını daşısın. Buna görə də evlənməliyik, nikaha girməliyik.
Mən Səminədən hələ boşanmamışam. Boşan. Olmaz. Niyə? Onunla boşansam, var dövləti gərək yarı bölən. Busa mənə lazım deyil hələ ki. Deyəsən, içində belə hərəkət gözləmirdin, hə? Yox, yəni... Əslində gözləyirdim, amma beləsini gözləmirdim. Elə mən də birinci dəfədir belə qohum görürəm. Adam öz qanına necə tələ vurar? Mən bir söz deyim. Adam şərəfsiz olanda hər şeyə əl atar. Öz də qəsdən yaxşı təkliflə gəlmişdi. Amma məni əl ala bilmədi. Mən bir adama dost, qardaş deyirəmsə, öyrənə kimi sözümün arxasında. Bugündən sonra əl olacaq. Necə? Sənin köməkliyindən o üfürtəni rədd eləyəcək burdan. Biz elə mükəmməl oynamalıyıq ki, atam bizə inansın. Bir də o üfürtə canını qutara bilməz. Ophelia, sən yəqin Bəhramı kimlənsə səhv salırsan. Onların adları eynidir, bəlkə də ona görə... Sən ona görə çaşbaş salmışsan, yəni hər adı Bəhram olan... Günay, sən mənə oğlanın adını deməmişdin. Gördüm, mən Bəhramı tanıdım. Mənim dediyim Bəhramdır. Yox, ofa, ola bilməz. Mənim tanıdığım Bəhram... Mənə qısas üçün yaxınlaşa bilməz, belə şey mümkün deyil. Bilmirəm nə üçün yaxınlaşıb, amma odur. Sən özünü günahlandırma. Sən bilmirdin axı, haradan biləydin. Mən necə o adama inandım axı, mən necə o şərəfsizə inandım axı. Sən bilmirdin, sən bilmirdin axı. Ay Günay, sakitləş. Mən necə adımı çıxartdım, Ophelia? Mən necə o insana inana bildim axı? Adı zadı çıxartmamsan, sən artıq eski heç nə eləməmsən. Sən sadəcə ona şans vermişsən, amma bilməmişsən axı, haradan biləydin. Sakitləş. Ophelia, Nicat hardadır? Həyatda oynuyor. Yoxdur. Evdə də yoxdur. Hər yeri axtarmışam. Heç yerdə tapa bilmirəm uşağı. Necə yəni yoxdur? Ana, deməyəcəksən, niyə çağırmısan? Hövsələni bas, indi bilərsin. İç-iç soydum.
Mən geçsəm yaxşı olar. Sən otursan yaxşı olar. Otur. Onu deyirdim, bəs halım pisləş. Elə deməsəydim, gəlməyəcəkdiniz. Bax, sizin dalaşmağınızı da görmüşəm, barışmağınızı da görmüşəm, bir-biriniz üçün ağlamağınızı da görmüşəm. O vaxt nə oldu, heç bilmirdiniz qan məsələsi nədir, heç xəbəriniz yox idi. Nə oldu, biləndən sonra indi qan yadınıza düşdü, hə? Mənim yadıma düşməyib, Fidan yadına düşür. Mən əslində elə demək istəmədim. Ataya görə narahat idim. Həm də sənə görə. Atan zəhərləmək istəyəndə səni xəbərdarlıq eləmişdim. Sözümə qulaq asmayıb ikinci dəfə öldürmək istədin. Hisslərimə hörmət eləmədin. Sən atan mənim hisslərimə hörmət elədi. İti qovan kimi məni qovdu evdən. Paltararımı çölə atdı. Sən el eləyən adama görə qatil olmaq istəyirdin bəs. Ata əsəbi adamdır. Mənim üstümə neçə dəfə silah da çəkib. Amma mən onu öldürmək nədir? Ona ölüm arzulamamışam. Elə ona görə o gün dedim, eyni qanla deyilsən sözünü. Sən də bilməlisən ki, mən səni incitmək istəmirdim. Əsəbləşdim, ağzımdan çıxdı. Mən üçün eyni qanlan olmağın heç bir mənası yoxdur. Gör, mənim üçün mənası var. Hə, nə oldu? Barışmayacaqsınız? Fidan. Mən də gedim sizə qəşəng çay dəmləyim. Eyni qanlı deyil. Utanmadan o sözü dedim mənə. Ah, hara yox oldu axı bu uşaq? Haradadır bu uşaq? Ofeliya kızım. Ah, sən onu necə həyətdə qoyub getdin? Ay, ana, mən hardan bilə biləydim, ah, həmişə həyətdə oynayıram. Heç yerdə yoxdur. Qonşuları da görmək. Bəlkə Rəşid aparıb, ona zəng eləmişsiniz. Heç ağlıma da gəlməyib. Yəqin ondadır uşaq elə. Bəs bizə deməmiş, necə apara bilər Rəşid? Əgər deməyib, aparıbsa salacaq onu təpimin altına. Rəhəm mən. Bəlkə mən eləyəm. Alo, Rəşid. Rəşid, Nicat səndədir. Sən aparmısan Nicatı? Aparmamısan. Bəs. Bilmirəm. Yoxa çıxıb yoxdur heç yerdə. Həyətdə yoxdur, evdə yoxdur, heç yerdə yoxdur. Thank you.
eləmişsən? Elə dadda da. Verməyəcəm. İstəsən də verməyəcəm. Zəhləm gedir. Səndən də, anandan da, atandan da, hamısından zəhləm gedir. İstəyirəm. Ağırda. Yuxuda görərsən onları. Verməyəcəm. Ananla atam mənim xoşbəxtliyimi əlimdən aldılar. Mən də onların xoşbəxtliyini əlimdən aldım. Qaytaran da deyil. Ana, baba. Sən nə axmaq, vicdansız adamsan. Ha, yenə nə gizgiz danışırsan? Gizgiz danışırsan sən. İndi də mənə dostumun arasını vurmaq istəyirsən? Yuxuda görərsən belə şeyləri. Ay, ay axmaq. Sən yatmışsan, indi ayılmışsan. Mən onu başa saldım ki, sənə kələyə gəlməsin, başa düşürsən? Amma sən bunu bilmirsən. Bitirdi də səni aldatdı da, nə istəyirsən? Bəs salam. Danışdı, qurtardı. Qurtardım, hə. Bəs mənim ortağıma səninlə ortaq olmaq üçün iş təklif eləməyə nə deyim? Mən təklif eləmişəm. İndi afir istəyirliyə ki, göy xəbərin yoxdur da belə şeylərdən. Mən birincisi maşinlik adamdan iş görmərəm. İkincisi də mən sənin problemimizə sənə kömək eləyərəm. Sənə badalaq gəlmərəm. Mən səni çox yaxşı tanıyıram, ey. Mənə qarşı o rəqib şirkətlə müqavilə imzalamağıma nə deyim? Hə? İlkin, başa düş, mən sənin ortağınla danışdım. Bir sənə fırıldaq gəlməsin, sənə axı kələyə gəlməsin. O sən nə deyim, mən bilmirəm, sən yalandan deyim. Ya, səsini qaldırma, ya, arxamdan iş görürsən. Hələ indi də üzümə yalan danışırsan. Adam kim var? Mənim problemim Ləmandır. Hə, edə bir şey dəqiq bilmək istəyirəm. Əgər mən uşağı öz adıma keçirsəm, var dövlətimdən ona nəsə çatacaq ya yox? Çağırmısınız? Nailə, mən sənə başsağlığı vermək üçün çağırmışam. Axırıncı gələn olsun. Atan dünyasını dəyişdi. Açığı, mən onu daha tez tanısaydım, fikirləşirəm, bəlkə də ikimizə də xeyri nəsə eləyə bilərdim. Siz ancaq Rəşidə nəsə eləyə bilirsiniz? İkimizi də teatrdan qovduz, amma ancaq onu işə geri qaytardız. Rəşid heç olmasa səhvini başa düşüb. Amma sən neynədi, vələ də başa düşməmsən. Atan axırıncı nəfəsində səni çağırdı, amma gəlmədin. Mən nə edəməliydim, hə? Atam mənim bugünə düşməyimin ən başlıca səbəbkarıdır. Mənə atalıq eləməyib, məni atıb. Nə edəməliydim? İndi layiq olduğu kimi bomş kimi ölüb getdi. Hələ. Sənə baxıram, sən heç də laqeyd deyilsən. Atana qarşı laqeyd deyilsən. Çünki atalar həmişə qızlarının qəhrəmanları olur. İstəyirsiniz. Mənim də atam mənim qəhrəmanım idi. Amma mənim də qəhrəmanım idi.
Hansı ki məni də öz ikimi mənfi elədi. Məlində sən atanın görmədiyin qayğını, sevgini, acığını başqalarından çıxırsan? Bilirsiniz? Mənim həmişə ətrafımdakı qızların, onları sevən ataları, qayğısını çəkən ərləri var idi. Amma mən həmişə tək qalırdım. Mən başa düşürəm ki, mən həmişə tək qalmaqdan qorxmuşam. Mən həmişə tənhalıqdan qorxmuşam. Qalmaqdan qorxuram. İçin, biraz için. Nazım əmi. Gedəyində polisə tez, bir şeylər eləyək, bir ərzə yazaq, nəsə eləyək olmaz belə. Özün ələ al qızım, özün ələ al, mən gedəcəm. Elçindən danışdınız siz. Danışdım. Nə deyir? Aparmayıb. Təsə nəsə xəbər var? Yox, nə xəbər olacaq ki? Ay, qardaş. Vaxt itirmək olmaz, gedək bölməyə. Yox, tələsməyin. Nikanı tələsməyin, sən nə danışırsan? Mənim oğlum itib, yoxdur. Sən necə belə rahat ola bilərsən axı? Ofeli, o mənim də oğlumdur. Mən ailədən şübhələnirəm. Mənə hədə qorxu gəlmiş ki, sən əl çəkməyəcəm. Süründürəcəm. O, həyatsız mənim o bir üzümü görməyib hələ. Ofeli, sakitlər. Hələ onu ürkütmək olmaz. Bilsə ki, şikayət eləmişik, sonra uşağı götürüb arası aparar. Əqələt eləyə! Öz başına zaddi! Xahiş edirəm, mənə biraz vaxt verin. Gözləyin. Sənin burada nə işin var, hə? Xeyr ola. Sənə köməyə gəlmişəm. Keçən dəfə yanıma gəlmişsən deyə gəlməmişəm ki. Sən mənə köməyə... Kildirmə məni. Zəminə, sənə elə bir şey təklif eləyəcəm ki, bundan imtina eləyə bilməyəcəksən. Necə? Səni Akifdən boşanmağa kömək eləyəcəm. Deyim nə necə kömək eləyəcəm? Xəyanəti sübut eləyəcəm. Ortada uşaq var. Məhkəmə belə olanda sizi qeyri-şərtsiz boşayacaq. Sənə də məli başda pul qalacaq. Dedeyilə ki, mal dövlətinə görə çalışırım da. Nə oldu sənə? Birdən-birə mənim tərəfimə keçdin, hə? Günayanla çıxdı belə. Akiflə nigaha girmək istəyirəm. Uşağı sənə danmaq lazımdır. Həm də mal dövlətini yer durmaq lazımdır. Yəni, əslində o da var. Kim istəməz ki?
Pəriyə, sən razısan? Mənim payımı versin, məni işlə maraqlandırmış. Onda belə başa düşürəm, razılaşdıq. Hı? Olmasın, senin kimi bəbbəxt atası olandan sonra. Tezənə de görüm uşağı haradadır. Yoksa bir kolumu qıraraq. Gel İzadan ben senin uşağımı kaçırırım. Başıma iş açarım sence ben. Bırak kolumu. Eğer bilsem ki bu işte senin elin var. Onda özü ölmüştü. Geçini çıkarım uşağını. Alo, salam. Ben hazıram. Sənədlərim de hazırdır. Birazdan gelirim, satış eləyərik. Oldu, oldu. Ne satırsan ki? Ofisin birini satıram. Niye? O demiştim, ben tezə işə başlamaq istəyirəm. Ona göre. Məncə eləmə. Düzgün çıxış yolu deyil. O adamı tezə tanıyırsan. Baxmayaraq ki, o adamı tezə tanıyıram. Mənim bütün borclarımı ödəyib məndən xəbərsiz. Amma mənim doğma əmim oğlu, ortağımla mənə qarşı iş birliyinə gedib onunla söhbət eləyib. Yox. Elçin eləməz. Eləməz, amma eləyib deyirəm. Mən bilirəm ki, eləyib. O ortaq, nəsə oyun oynayır. Elçin deyirdi axı. İndi sən buradan bura Elçin dediklərinə inanırsan, amma mənə inanmırsan da, hə? Mən elə demək istəmədim. Ha, biz necə demək istəyirsən, hə? Əgər Elçinin tərəfini saxlayacaq bir kəlmə də desən, məndən incimə. Həm də bu baş verənlərin heç birinə sən qarışma, xahiş edirəm. Bu arada da Elçin işlə bilməz. Gel, gidelim. Zəminə! Zəminə! Deyirsən, yerində qulağı var. Ərizə yazmağımın xəbəri sənə çatıb. İnanmırsan. İnanmırsan ki, məni aldatdığına görə səni məhkəməyə verə bilərəm. Yox, məhkəməyə verməyinə verərsən. Amma sübut eləyə bilməzsən. Əgər deyirəmsə, deməli, sübut eləyə bilərəm. Sən məndən pul qoparmaq istəyirsən. Amma yadında saxla. Elə eləyərəm ki, pul ödəməli olarsan. Mən də səndən şikayət eləyərəm. Akif Muradxanlının oğlan sevdası bütün aləmə məlumdur. Deyərəm ki, qızımız oldu. Akif onu tez götürüb bir oğlanla dəyişdi ki, hamı elə bilsin ki, onun oğlu var. Ha, boşanacağım esin. Dünyada alsadı.
Aleyküm selam. Hoş gördük. İnanırım ki bundan sonra daha hoş günler görecek. İnşallah. Bu iş birliği için lazım olan meblağı getirmiş. Salam. Reşit'e göre çağırmışsınız beni. Yok. Reşit mi ya? Neler senin başka işin var? Zeynep de akşamdan sonra çok fikirleştim. Yazığınız geldi bana. Seni tiyatra işlemeye davet edirəm. Sevgili olanda çektirdiğimiz şekillerdi. Eyvallah. Uşaklara göre yazılan mesajlar da var. Telefonda. Abi yaxşı. Nə mesajıma cavab yazırsan, nə zəngimə cavab verirsən, nə olub? Daha vacib işlərim var idi. Başa düşmədim, bu nə danışıqdır? Bu sənə layiq olan danışıqdır. Əslində doğrudan gəlməyəcəkdim, çünki heç sənin hayında deyiləm. Amma dayanmadan yığırsan, yazırsan, gic-gic sevgi mesajdan ürəyimi bulandırır. Dayan, bir dəqiqə, nə olub? Nəsə xətrimə deymiş, hə? Sən kimsən, mənim xətrimə deyəsən? Sənə kimi əclaflar ancaq tülkülüyündən yaxınlaşır adama. Amma qisas planın baş tutmadı, Bəhram. Ona görə də aramızda hər şey qutardı. Deyirəm ki, tərəzmə. Mən onun danışığına inanmadım. Məncə uşaq onundadır. Gizlin girmişəm evinə. Yaxşı, sağ ol.